4 sezon bağ evi axtarırsınız, həm də ki məktəbə, marketə yaxın olsun, məhəlləsi də asfalt. Ətrafında da bu cür villalar. Onda bu videoya xoş gəlmisiniz. Şuvalanda 150 kvadrat 3 sot yarım çıxarışlı 0 kilometr bir bağ evi haqqında danışıram. Nəyə görə 0 kilometr? Çünki təmirdən təzə çıxmışdır. Bizim 3 metr yarım, 7 metr uzunluğunda hovuzumuz, tam onun yanında açıq söhbətgahımız, istəyə uyğun olaraq bağlı edə bilərsiniz, qış mətbəxi yarada bilərsiniz. Burada hansı ki bütün avadanlıqlar təchiz olunmuşdur. Yəni mətbəx quraşdıra bilərsiniz mebelinizi. Kommunal xəttlərdən qaz, su, işıq, yəni şirin suyuna qədər hər bir şey var. 25 kvadrat həyətimizdə yaşıllıq zonası üçün ayrılıb, gələcəkdə artıra da bilərsiniz. Tam onun yanında bizim manqalımız və buradan da göstərim ki, kommunal xəttlərdən nə istəsəniz hamısı var. Gözəl şişinizi, kababınızı çəkdiniz, istirahətinizi elədiniz və onu bildirim ki, evimiz 360 dərəcə tam fırlana bilir. Kombi istilik sistemi evin arxasındadır. Heç bir qonşu ilə sərhədimiz yoxdur. O baxımdan çox idealdır. Kürsülü evdir. 4 sezona uyğundur. İndi isə keçək müasir üsulda təmir edilmiş evimizin daxilinə. Sağ tərəfdə 20 kvadrat ərazidə bizim mətbəximizdir. Ağ-qara mebellərdən istifadə olunub, elektronik əşyalarınızı gətirin, köçün. Sol tərəfdə isə 30 kvadrat ərazidə qonaq otağıdır, TV stendi var. Yer isti poldur. Bir-bir yataq otaqlarını göstərəcəm. Parket görünümlü metlaqdır. 16 kvadrat bizim yataq otaqlarımızda ümumi sanuzelimiz. Bura isə bizim sonuncu yataq otağı, hansı ki daxilində özünə xas sanuzeli vardır. Bu cür evlərə sahib olmaq istəyirsinizsə, tək ünvan var, o da ki, Tre Qrup.